Bugün tamam fərqli bir kontentlə qarşınızdayıq. Bu video həmişəkilərdən biraz fərqli olacaq. Çünki sizdən gələn suallara cavab verəcəyik. Bir həftə öncə sizlərə kosmos haqqında sizi maraqlandıran sualları bizə yazın demişdik. Və bugün bu suallar arasında üstünlük təşkil edənləri seçib cavablandırmağa çalışacağıq. Bu arada kanalımızda sizdən gələn suallar adlı yeni bir oynatma listesi düzəltdik. Bu deməkdir ki, bu tip videolarımızın ardı gələcək. Mövzu verəcəyi siz də o mövzu ətrafında sizi maraqlandıran ən qeyri-adi suallarınızı yazacaqsınız və biz də cavablandıracaq. Bu kontentdə ilk mövzumuz kosmosdur. Mövzu geniş, suallar da həddindən artıq çox olduğundan sualları 5-5 bölüb cavablandıracaq. Yəni bu videonun ikinci hissəsi olacaq. Bütün sualların cavablarını bir mövzuya yerləşdirsək çox böyük bir video alınır və izləyicilərin böyük əksəriyyəti videonu sona qədər izləməyəcək, bizimsə əsas məqsədimiz olan maariflənmə yarımçıq qalacaqdır. O zaman vaxt itirmədən birinci hissəyə başlayaq. İlk sualımız, kainat sonsuzdurmu? Bir xəyali kosmik gəmi fikirləşin. O, X istiqamətində sonsuzluğa doğru irəliləyir. Lakin onun sonsuzluğa qədər davam edə bilməsi məkanın sonsuz olması demək deyil. Bir kürə düşünün. İki ölçülü cisim bu sferada hansı istiqamətə getsə də heç vaxt sonuna gedib çata bilməz. Bir istiqamətə gedirsə, bir müddət sonra başladığı yerə qayıdacaq. Oxşar anlayış yaşadığımız yerə də aid ola bilər. Belə fəza sonlu, lakin qeyri-məhdud, yəni sərhədləri olmayan fəza adlanır. Alimlərin böyük əksəriyyəti kainatın sonsuz olduğunu düşünür. Yəni gəmi ilə bir istiqamətə yol alsaq, sonsuza qədər davam edəcəyik. Ancaq kainatımızın sonlu və ya sonsuz olduğuna dair hələ heç bir sübut yoxdur. Einstein öz nəzəriyyəsində kainatın sonlu və mükəmməl üç ölçülü sfera ola biləcəyini söyləmişdi. Son illərdə bəzi alimlər bu ehtimalın mümkünlüyünü sınamağa çalışırlar. Müşahidələr kainatın düz olduğunu və ya düzə çox yaxın olduğunu göstərsə də, kifayət qədər geniş miqyasda baxsaq, bəlkə də kainatımızın kürə kimi qapalı olduğunu da deyə bilərik. Necə ki, normal şəkildə yer bizə düz, lakin kosmosdan baxdıqda onun qütblərdən bir qədər yassılaşmış kürə olduğunu görürük. Düşünürəm ki, kainatımızın sonlu və ya sonsuz olması sualına James Webb teleskopu bu yaxında bir cavab tapacaqdır. Bu arada, yorumlarda görürəm, çoxları James Webb teleskopu haqqında video istəyir. Burada yuxarıya qoyuram, Webb teleskopu haqqında haradasa bir ay falan öncə bir video paylaşmışam. Bu videodan dərhal sonra onu izləməyi unutmayın. İkinci ən məşhur suallardan biri. Kosmos niyə qaranlıqdır? Kainatda milyonlarla ulduz var. Hər tərəfin işıqlı olması lazımdır axı. Təmiz və bulutsuz bir havada səmaya baxdığımızda parlayan ulduzlarla birlikdə nəhəng bir qaranlıq görürük. Kosmosda bu qədər ulduz olsa da onu qaranlıq görsənməsinin səbəbi əslində bizimlə bağlıdır. Təbiət etibarilə insanlar yalnız görünən işıq bölgəsindəki işıqları görə bilirlər. Bu da kosmosu qaranlıq olaraq görməmizə səbəb olur. Kainatdakı işıq dalğalarına baxdığımızda əslində görünən işıqlar bu dalğaların çox kiçik bir hissəsini təşkil etdiyini görürük. Chicago'dakı Adler Planetariumunda astroloq Mark Hamergen qeyd edir ki, kosmosda yüksək enerjili qamma şüalarından tutmuş aşağı enerjili radio dalğalarına qədər bir çox spektrdə işıqlar vardır. Kosmosun niyə qaranlıq olduğu sualının cavabı məhz bu məqamda ortaya çıxır. Gözlərimiz bu şüaların yalnız kiçik bir hissəsini görə bilir ki, bu da elm adamları tərəfindən düzgün şəkildə görünən işıq adlandırılmışdır. Məsələn, ultra qısa qamma dalğaları yer atmosferinə nüfuz edə bilmir və ya torlu qışamızın super aşağı enerjili infraqırmızı dalğaları müəyyən etmək imkanı yoxdur. Başqa bir misal FM dalğaları ola bilər. Kosmosdan yer üzərinə gələn bu kimi çox dalğalar vardır. Lakin biz onları görə bilmirik. Əslində kosmosu bu şəkildə qaranlıq görməyimiz bir növ bizim xeyrimizədir. Bütün növ işıq dalğalarını gördüyümüzü təsəvvür etmək belə adamı qəribə hiss elətdirir. Gəldik üçüncü ən maraqlı suallarımızdan birinə. Qara dəliklər nədir və necə yaranır? Biz bu verilən sualları qısa izahatım veririk. Lakin bunlar hərəsi ayrı-ayrılıqda bir video mövzusudur və bunlar haqqında ayrıca videolarımızda olacaq. Hələlik qara deliklər haqqında da qısa bir məlumat verək. Qara deliklər hər hansı bir cismin güclü sıxılmasından əmələ gələn kosmik bir obyektdir. Adının qara delik olması sizi təəccübləndirə bilər. Qaranlıq kosmosda qara delikləri necə görə bilirik? Və yaxud həmin cisim özü işıq mənbəyi olmalıdır ki, biz onu görək. Bizim qara dəlikləri görmə səbəbimiz odur ki, onlar həddindən artıq güclü qravitasiya qüvvəsinə sahibdirlər ki, hətta işıq belə oradan çıxa bilmir. O, işığı da özünə cəlb edib saxlayır. Biz onları rentgen şüalarını görüntüyə çevirən cihazlar vasitəsilə aşkar edə bilirik. Bəs bu qara dəliklər necə yaranır? Bilirik ki, bütün ulduzlar müəyyən müddətdən sonra enerjisini itirir və cırtdanlaşır. Bu hadisə supernova hadisəsi adlanır. Yəni bir növ partlayış.
Ulduz öz ətrafında həddindən artıq sıxılır və bum! Geridə qalan güclü sıxığa malik qalıq isə qara dəlişdir. Yəni, ulduz ölür və qara dəliş yaranır. Qara dəlişlər kainatda boş-boşuna gəzmirlər və təsadüfi planetləri udmurlar. Onlar da kosmosdakı digər obyektlər kimi cazibə qanunlarına əməl edirlər. Bəs yer kürəsi qara dəlik tərəfindən udula bilər? Qara dəliyin yerə təsir etməsi üçün orbitinin günəş sisteminə çox yaxın olması lazımdır ki, bu da çox kiçik ehtimaldır. Əgər ki, kütləsi günəşlə eyni olan qara dəlik günəşi əvəz etsəydi nə baş verərdi? Bu, yer kürəsinə təsir etməzdi. Günəşin kütləsi ilə eyni olan qara dəlik günəşlə eyni cazibə qüvvəsinə malik olardı. Və belə olan halda, hal-hazırda günəş ətrafında fırlanan planetlər qara dəliyin orbitində olacaqlar. Bəziləri də sual verir ki, günəş özü qara dəliyə nə vaxtsa çevrilə bilərmi? Günəşin çəkisi qara dəliyə çevrilən ulduzların çəkisindən qat-qat az olduğundan bu qeyri-mümkündür. Günəşin üzərindəki proseslər hələ uzun illər davam edəcək və enerjisi bitdikdən sonra kiçilib bir cırtdan olaraq qalacaqdır. Növbəti maraqlı sualımız, kosmonavtlar kosmosa qoruyucu geyimsiz çıxsalar nə baş verər? Filmlərdən də görmüşük ki, bəziləri kaska açılan kimi həmən an donaraq ölür, bəzilərinin dərisi şişir, gözləri hədəqədən çıxaraq patlayır və s. Amma əslində olan bizə kinolarda göstərilənlərindən çox fərqlidir. İnsan üçün kosmosda ən böyük problem ilk olaraq təbii ki, oksigen çatışmazlığı olacaq. Orqanizmamız ehtiyac duyduğu havanı ala bilmədiyi üçün təxminən 15-20 saniyə ərzində bədənimiz içərisində saxladığı bütün oksigeni istehlak etmiş olacaq və huşunu itirmə prosesi başlayacaq. Kosmosda nəfəsinizi tuta biləcəyinizi düşünə bilərsiniz, amma yanılırsınız. Kosmik mühitdəki təzyiqin miqdarı yerdəki ilə eyni olmadığı üçün ağciyərlərimizdə və damarlarımızda qalan oksigen tez bir zamanda qabarcıqlara çevriləcəkdir. Bu, dalğıcıların dərin dalğışlardan qayıdarkən qarşılaşdıqları təzyiq dəyişikliyi probleminə bənzəyir. Bədəniniz şişməyə başlayacaq, lakin dəriniz çox elastik olduğundan heç vaxt partlama kimi şişirdilmiş reaksiyalar baş verməyəcək. Boğulmadan, huşsuzluqdan və şişkinlikdən dərhal sonra ölməyəcəksiniz. Yəqin ki, bir neçə dəqiqə daha sağ qala bilərsiniz. Bu arada kosmonavt kostyumlarının təmin etdiyi başqa bir qoruma olan ultrabənövşəyi işıqlardan qorunma olmadığı üçün qızarmağa başlayacaqsınız. Bədən tezliklə çox yüksək səviyyədə ultrabənövşəyi rentgen və qamma şüalarına məruz qalacaqdır. Eyni zamanda kosmosun inanılmaz dərəcədə soyuq bir yer olduğunu nəzərə alsaq, yavaş-yavaş donmalar da başlayacaq. Amma bədəndəki istilik tam buxarlanmadığı üçün donma dərhal baş verməyəcək. Bu arada kosmosun hər yeri soyuq deyildir. Məsələn, siz yer ətrafında və günəşə tərəf hissədəsinizsə, müsbət 100-120 dərəcə istiliyə məruz qala və yana bilərsiniz. Amma yerin kölgədə olan tərəfində mənfi 100 dərəcə şaxtada donacaqsınız. Amma bu həmin an yox, dəqiqələr, saatlar ərzində baş verəcəkdir. İnsanları maraqlandıran ən fərqli suallardan biri də kosmosda, başqa planetlərdə fərqli mədəniyyətlər varmı? Bu boyda nəhəng kainatda tək olmağımız biraz qorxuludur. Biraz daha düşündürücüdür ki, niyə tək olaq? Şəxsən mən başqa planetlərdə, günəş sistemindən kənardakı planetlər də daxil olmaqla müxtəlif canlıların olmağına inanıram. Canlı deyəndə yaşıl, uzunsov başlı məxluqları nəzərdə tutmuram təbii ki. Məsələn, fərqli tip kiçik heyvanlar, mikroorqanizmlər, bakteriyalar və ya hər hansı bir növ bitkilər də ola bilər. Amma insanlar kimi və ya daha üstün bir irqin olmasına inamam 50-50-yədir. Çünki nə varlıqları sübut olub, nə də var olmadıqları. Bəs əgər onlar varsa, neçə illərdir biz insanları niyə ziyarət etmirlər? Bir neçə səbəb ola bilər. Bəlkə də bizim qalaktikamız kainatın ən kənar yerlərindədir. Mərkəzdə nəhəng inkişaf etmiş sivilizasiyalar vardır və onlar heç bizim varlığımızdan belə xəbərləri yoxdur. Bəlkə də vardır, amma bizi önəmli biri kimi görmürlər. Yolda yeriyərkən yanından keçdiyimiz bir qarışqa kimi düşünün. Onun varlığı və ya yoxluğu sizi heç maraqlandırmır və heç narahat da etmir. Digər bir fikrə görə, onlar əslində bizimlə ünsiyyət qururlar. Lakin əlimizdə olan texnologiya onları anlamaq üçün kifayət etmir. Bəlkə də insanoğlu hələ yer kürəsində yox ikən yad planetlər buranı ziyarət ediblər. Bəlkə də qədim mətnlərdəki, gil lövhələrdəki yad planetli işarələri elə onların izləridir. Başqa bir ehtimal var ki, kainatda dəhşətli yırtıcı sivilizasiyalar var və ağıllı sivilizasiyalar onların yerinin müəyyən edilməməsi üçün qəsdən siqnallardan yayınırlar. Bəlkə də ola bilsin, insanlar onlar üçün bir təcrübə obyektidir. Bizi yer kürəsinə göndərib və bu təbiətə necə reaksiya verəcəyimizi ölçürlər. Fərqli fərziyyələr həmişə vardır, amma yer kürəsindən kənarda hələ ki sivilizasiya izlərinə rast gəlinməmişdir.
Belə dostlarım, videomuzun birinci hissəsinin sonuna gəldik. İnşallah ki, verilən 5 suala verdiyimiz cavablar tam sizləri qane etmişdir. Bəzi mövzular oldu ki, məsələn, qara dəliklər olsun, başqa planetlərdəki yaşam haqqında gələcəkdə ətraflı videolarımız olacaq. Videonun ikinci hissəsində isə bu suallara cavab verəcəyik. Kosmos, kainat necə yaranıb? Bəs kosmosda zaman anlayışı necədir? Boşluqda, fəzada səs niyə yayılmır? Yer kürəsinə oxşar başqa planetlər varmı? Və ən mübahisəli məsələlərdən kainat durmadan genişləyirmi? Videonun ikinci hissəsi gələnə qədər bu videonu bəyənib dostlarınla bölüşməyi, kanalımıza hələ də abunə deyilsinizsə, abunə olub bildirimlər də açmağı unutmayın. Çox demirəm, hər kəs bu videonu öz WhatsApp statusunda bir dəfə paylaşsa, görün nə qədər insanın mariflənməsinə vəsilə olmuş oluruq. İçinizdəki öyrənmə, mariflənmə alovu heç vaxt sönməsin. Sizinlə mən Arif Qəribidim. Bir sonraki videoda görüşməyə ümid edirəm. Allah'a emanet olun.